Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanlı MMA döyüşçüsü Tofiq Musayev dünyanın ən məşhur turnirlərindən biri olan Bellator'da ilk döyüşünə çıxıb. Big Az Axar Azistina'dan xəbər verir ki, Washington'da keçirilən Bellator 283 turniri çərçivəsində döyüşçümüzün rəqibi Amerikalı Sidney Otlov olub. Tofiq Musayev ilk raundda rəqibini nokauta göndərib. Referi döyüşü 27-ci saniyədə başa vurub tərk edirik əl alınıb.